sınırda kaldı, işsiz kaldı, başımıza ne çetinler geldi. Sumkamızın dışarı kırdım, elimizde şeydi. Akşam yolun kırağında işareler var, akşam sonra da kalmayayım, böyle kara aylar olur, biz piyada hay verin, yani trasla gidirdik. Toğrul soruşup ki Amerika en asas ne geldin? Və nə qədər pul lazımdır? Novru soruşub ki, Work and Travel 3-4 aylıqdır, sən necə 1 ildir buradasan? Günay soruşub ki, oraya getməyinizə heç peşman olmuşsunuz? Nigar soruşub, o məşhur sual, filmlərdə kimdir Amerika? Biri soruşub ki, 1 ildə nə qədər qazandın? Və mən bu üsə ərzində 10.000 dollardan... Bəli, bu 1 ildə çox şey dəyişdi. Eyni mən saçlarım da dəyişdi. Ralfun saçı da dəyişib. Buna deyə Amerika deyən saç uzadır. Bir dənə Ravinin saçı eyni idi, eyni qalıb. Yoxsa biraz artıb. Artıb, 2 səhəndə oldu. Salam amiyyə, videoya xoş gəldiniz. Uzun zamanda YouTube videosu çəkmirəm. Yəni, biraz başım qarışıq idi bu aralar. Və bugün artıq ayın 10-udur, iyunun 10-udur. Keçən il bu vaxtı Amerikaya gəlmişdik, 11-i isə, səhv edəmirəmsə 11-i iş yerimizə getmişdik. Yəni, Amerikadakı artıq 1 ilimiz tamam oldu. Həm bizim Amerikadakı 1 ilimiz necə keçdi və bu 1 il ərzində nələr elədik, nələr bundan sonraki həyatımızda nələr eləyəcəyik. Həm bunlar haqqında biraz danışmaq istəyirəm, həm də ki, verdiyiniz bəzi suallar var idi ki, bu suallara cavab verə bilmirdim. Və sizin bu verdiyiniz suallardan bildiklərimi seçib onlara cavab verməyə çalışacağım bu videoda. Ümid edirəm ki, hər kəs istədiyi sualın cavabını alar bu videoda və videodan almaq istədiyi şeyi alaraq ayrılar. Çalışacağım bu videonu qəşəng mənzərəli bir yerdə çəkim. Yəni çünki bu dəqiqə evdəyəm və videonu çəkməyə indi başlamışam. Yəqin böyük ehtimal birazdan çıxaram çölə. Maraqlı bir yer tapıb orada çəkməyə davam edəcəm. Yox, əgər çıxa bilməsəm də məcbur olaraq evdə çəkməyə davam edəcəm. Saçlarım çox uzanır. 1 ildir ki saçlarımı kəsmirəm. Tam olaraq 1 ildir ki saçlarımı kəsmirəm demək olar. Sadəcə qıraqlarından falan düzəltdirirəm. Sadəcə biraz səliqə vermək lazımdır. Onu da ki yəqin ki bu yaxında verərəm. Nəysə, saçımdan az danışım. Gəlin sizə evimizi göstərim. Evin dağınıq halını göstərim daha doğrusu. Əslində evin videosunu çəkmişəm. Evin yığılmış halını görmüşsünüz. Onu həmişə video çəkəndə bir də qonaq gələndə evi yığırıq. Yoxsa vaxt deyirəm, yığırıq arada, amma ev dağınıqdır bu gün. Bu arada evimizin vaxtı bitir artıq. Yeniləməliyik sözləşməni. İndi onu danışırıq. Bəzi əşyalar gəldi, getdi, onları dəyişdik. Ona görə ev dağınıqdır biraz. Amma gəlin göstərim sizə. Bir də gedim o uşaqlar o birisi otaqda video edit edirlər. Gedək biraz onlarla danışım, görüm. Nə edirlər, nə demək istəyirlər, bir illərinizə keçdi onların, məmkündə fərqli keçib olan biraz bir ili. Ona görə soruşmaq istəyirəm, görəm nə deyəcəklər. Bəlkə onlar daha lazımlı məlumatlar verər sizə məndən. Dediyim kimi, evimiz biraz dağınıqdır. Burada, nə bilim, təzə aldığımız şeylərin karapqaları falan. Bu arada bunları istəyimiz qutuların hamısını yığırıq, belə açmırıq. Sonra bunu verir recycle-a, oradan da pul alırıq. Bu da Rauf'dur. Rauf. Rauf, Rauf, Rauf. Necə keçdi bir ilin? Bugünkü sualımız bir ilin necə keçdi? Bir ilin necə keçdirir, hə? Keçdi. Yox, mən öz bir ilimi danışacağım. Tamam, mən də danışaram. Danışarsan, görürsünüz, görürsünüz. Bir dənə matras almışıq, onu da qoymuşuq evin ortasına ki, asılsın. Ev dağınıqdır yəni, sizin videolarda gördüyünüz ev bu deyil yəni. Həmişə təmizliyib çəkirəm. İndi isə Ramiz müəllimin. Ramiz. Anlaşsan. Bir il necə keçdi? Bir il. Hiss elədi necə keçdi yine? Bir il uzaq keçdi. Hiss olunur yani, valla nə bilim. Valla nə bilim yani. Mən deyik. Nə bilim valla, nə bilim. Ha, o nə deyəsən? O da sən deyil. Kredit nə almış? Evi çox da çəkməyim, biraz çox dağınıqdır. Ha, bu da mənim otağım. Otağımın mənzərəsi. Mən otağımda biraz dağınıqda hər şey yığmışam buralara. Evi yığışdırmaq lazımdır. Çox göstərməyim. Mən çıxım buradan yaxşıdır. Yanlarına gedib ani soruşduğum üçün cavab verə bilmədilər. Bu otaq bu arada boşdur. Bir otağımızı kirayəyə verir, gəlmək istəyən olsa. Hə, cavab verə bilmədilər, amma bu biraz hazırlaşsınlar. Yəni təzədən soruşacağım, təzədən cavab alacağım. Bu arada Rafın az gündür. Raf, az gününü təbrik edirəm. Dünən idi, çox sağ ol. Dünən idi, az gününü təbrik edirəm. Keçən il... Davud, haradasan? Mən yoldayım, gəlirəm, şeydəyim, şəhərdə. Davud, bir ilinizi keçdi. Keçən ilə özəl bu koftan gəlmişəm. Keçən ilə gəlirəm bu koftaydı. Bir ildə elə koftan gəlirəm. Başımıza gəlməyən heç nə qalmıyıb, valla. Ən yaxşı pis hər şey gəldi başımıza. Gəl, gəl, gedək video seçək. Gedək, hara gedək? Bir dənə qəşək mənzərəsi olan bir yerə. Bir ildə həqiqətən çox şey yaşadı baba, nələr gəldi başımıza. Həm yaxşı, həm pis. Eynən, hə? Amma çox şey öyrətdi bu şeylər bizə. İndi adam düşünür, o paylaşdığı şəkildə baxandan sonra deyir, damn!
Buradan oradan ben proteinimi görsen. Ama bunu aldı, bitse bilmedim. Ya dalı çok pisdi ve içi şeydi. Dolu yani. Hiç istememişim. Aynen, ne bileyim. Ya. Bak uçtu. Ya burada. Ya saçımızı ne kestirik? Kestirdim. Hemen de kestirmezdim. Ben başladı saçımızı. Niye siz Amerika'ya gelmedin? Kestirdirmiştim. Ha, sonra ben de Amerika'ya gelmemiştim. O saçım azıydı. Elə uzattım yine. Mən də uzatdım. Şapka qoyamasını çox videoların çoxunda. Özüm narahat istəyirəm qoymasam. Ona görə bilmirəm. Bu Amerika çöldə qaldı. İşsiz qaldı. Başımıza nə çətinlər gəldi. Aa, sizin o şeyiniz var idi. Bu bir dəfə çıxmışdı da işte. Onu danışaraq birazdan. Orada çöldə qaldı. Biz də bayağı bir yol getmişik. Sumkamızın təşəri qırdım. Əlimizdə şeydə. Axşam yolun qırağında işarələr var. Axşam çöldə qalmayın. Böyük qara aylar olur. Biz Sitiyada Hay, yani trasa gidirdik. Ha, çöl, 3 gün çölde kal bak. Şimdi onu danışar. Sonra, şimdi bazı şeyler gelip, onu demeyeceğim. Öyle gelip, bazı vakit demiş ki, belki dalga kaydı, adam, tişörü, her şeyi üst üste gelir sanki. Ben ama, sen dediğin bir şey var, dalga kaydı, ben onu dememişim her şeyi. Çünkü diyeceğim niye dememişim. Ben öyle bir şey, benden ne olup, onun düşüncesi gelip ki, geçsem mesela kurtulara mı bunlardan? Ama yani özüm özüm zaman vermişim ki, geçsem daha bir şey olur. Ha, yani orada gidip edeceğim bir şey yoktu. Yani sadece o düşünce gelip bağlama ki, aslında Azerbaycan değil de buradan kaçıp gitmeyi arasa. Hmm. Doğru ki, her şey üst üste gelir bir anlık sen. Ama işte de yani olacağı var imiş oldu. Yani. Dünyanın sonu değil. Olsa da yani sonunda da. Yani aharını bırakma lazım her şeyi. Ne olacaksa olacak. Ama yani, çok şey öğretti yani. Dehşet tecrübe kazandı. Çok büyüdü. 22 yaşım var yani konkret. Ben hadi mesela Azerbaycan'da yok Azerbaycan'da olsam bilmiyorum 22 yaşımda bu kadar şey öğrenmiş olabilirdim ya yok. Çünkü orada şablon hayat yaşıyordu. Üniversitede şey geldi. Bayağı mesuliyeti güçlendi üstümüze. Yani talep olarak o hissi mesela deyirsiniz ki biz de talep olarak ailemizden ayrı başta kalmışız ama yani nasıl olsa Ryan mesela Ryan'da kalanların ya şehirde ayrı kalanların aileniz yanınızdadır ama biz çok uzaqdayıq. Bizdə nəsə problem olanda özümüz ona çalışırıq, həll eləyək. Yani nəsə olsa evə deyə bilmirik şey, də. Yəni məcbur olaraq özümüz həll eləyirik. Öz problemimizi həll eləyirik. Və məsələn deyərsən ki, məsələn danışmaq istəyirsən ki, belə bir şey gəldi. Arada böyle bir məsafə var. Onlar bəlkə əllərdən narahat eləmək istəməsən. Əllərdən bir şey gəlməyəcək. Ona görə onlar da narahat eləmək istəmirsən. Özün burada çalışırsan, həll eləyirsən. Bir baxımdan şanslıyıq ki, biz dördümüz bir yerdəyik, bir-birimizə dəstək oluruq, kömək oluruq. O cəhətdən rahat atlata bilirik. Amma həqiqətən yani belə gəlib müstəqil ayrı ölkədə ailədən uzaqda yaşamaq, yəni çətindən ayrı yaşamaq çətinlikləri var. Biz yəni məkan olaraq onsuz Azərbaycan, Amerika, yəni adında bir şey deyil. Sadəcə bəzən orada eləyə bilmədiyimiz şeylər burada eləyən vaxt deyirik ki, yəni Amerika'dayıq da, bu fürsətlər gəlir, istifadə edirik. Yəni bunu orada olsam eləyə bilərdim, eləyə bilməzdim mi deyə düşünürsən. Bəzən o yerlərdə mən hiss edirəm ki, həqiqətən Amerikadayam. 4 nəfər gəlib qalmaqla bir nəfər gəlib qalmağın fərqi var. Yəni qala bilməzsiz demirəm, qala bilərsiz. Hamı hər şey edə bilər. Amma bizim göz bizim elədiyimiz bizdə rahatçılıq oldu. O 4 nəfərin rahatçılıq oldu. Ev tapmaq da olsun, başqa bir iş də olsun, yəni belə hər hansı bir problemi həll etmək də olsun. Çox adam soruşur ki, darıxırsınızmı necədirsə? Yəni bizdə darıxmağın qabağını çoxalır dördümüzün bir yerdə olmağı. Yəni o heç ailədən Bakıda da olanda ailə rayonda olurdu. O onlar üçün darıxırdıq. Ailədən ayrı qalanlar. İndi burada da o darıxmaq hiss olur amma ümumiyyətlə mühiti az da olsa mühiti biz burada yarada bilmişik öz mühitimizi. Hə, indi gələ yemək yeyək. Yemək yeyəndən sonra yer tapmaq lazımdır. Hava küləkli biraz. Bilmirəm yer tapa biləcək ya yox. Amma yemək yeyib baxar orada sonra vəziyyət necə olacaq. Başqa bir yerə getmək olmalıdır. Çünki dediyim kimi hava küləklidir. Küləkli havada da ki videonun artıq səsləri kəsmək biraz çətin olur, ona görə deyirəm, ən yaxşısı evdə çəkim. Suallarınıza evdə cavab vermək istərim və həm sizin suallarınıza, həm də ki, bir il ərzində məndə nə dəyişikliklər oldu, nələr həyatımda dəyişdi, Azərbaycanda olub burada olmayan şeylər nə oldu, onlar haqqında biraz danışmaq istəyirəm. Gəlin birinci sizin suallarla başlayaq. Yəni, Instagramda post paylaşmışdım ki, suallarınızı verin, video çəkəcəm. Və sizin orada verdiyiniz bəzi suallar var, onlara cavab vermək istəyirəm. Toğrul soruşub ki, Amerika ən əsas necə gəldin və nə qədər pul lazımdır? Bilmirəm, bəlkə əvvəlki videolarımdan bilmirsiniz və mən Amerika Work and Travel proqramına gəlmişəm. İyunun keçən il 2021-in iyunun 10-da Work and Travel-una gəldim və sentyabrın 15-i isə Work and Travel proqramım vaxtı bitdi və ondan bu yana isə Amerikadayam. Novruz soruşub ki, Work and Travel 3-4 aylıqdır, sən necə 1 ildir buradasan? Bu sual çox tez-tez gəlir. Work and Travel 3-4 aylıqdır və sən necə oradasan, hər necə orada yaşayırsan, 1 ildir oradasan, necə qalmışsan, bu suallar həddindən artıq çox gəlir.
Yəni bu sual əslində biraz üstündə araşdırsanız, yəni bəlkə tapa bilərsiniz, qalbınıza çıxar necəsi. Yəni mən necə qalmışam? Mənim bura gəldiyim vaxtı vizam C1 idi. Yəni bu work and travel gedən tələbələrin hamısının aldığı viza növüdür. Və ondan sonra mən vəkil tutdum, səfirliyə müraciət etdim qanuni olaraq. Mən dedim ki, oxumaq istəyirəm, təhsil almaq istəyirəm və mən vizamı C1-dan F1-a qanuni yolla dəyişdim. Yəni hal-hazırda mənim vizam F1 vizasıdır və burada oxuyuram. Mən burada nə qədər qala bilərəm bəs bu F1 statusundan? Oxuduğum müddət boyunca mən burada qalıb yaşamağa davam edə bilərəm. 5 il oxuyuram, 6 il, 7 il, 10 il. Yəni amma bir şərt var ki, burada oxumalısan, əgər bu status səndə varsa. Yəni bu olduğu müddətsə qanuni olaraq, bir dəfə deyirəm, qanuni olaraq burada yaşayırsan, burada oxuyursan və istədiyin zaman da Azərbaycana dönə bilərsən. Və qısacası hal-hazırda F1 statusundayam. C1-dən artıq çıxmışam. Qanuni olaraq burada yaşayıram, burada oxuyuram. Bostonda oxumağa davam edəcəm. Yazıb ingilis dilini necə öyrəndin? Mən Azərbaycanda olduğum zaman ingilis dilini bilirdim. Necə bilirdim? Mən universitetdə ingilis sektorunda oxuyurdum və ingilis sektorunda oxuduğum zaman da dərslər ingilis dilində keçirilirdi. Oradan dil yatkınlığı var idi. Yəni düzdür, tam 100% orada öyrəndim deyə bilmərəm. Mən biraz danışa-danışa, yəni bura gəldim, sonra burada biraz inkişaf elətdirdim. Amma tam belə necə öyrəndin desəz, tam belə bir taktik verə bilmərəm ki, bu cür öyrənim. Çünki mən də öz-özlüyündən gəldi də belə deyim. Universitetdə təməlini qoydum. Universitetdən sonra onsuz özüm də ki, onlara xarici dillə, ingilis dilinə baxırdım deyə, onun da mənə kömək oldu. Sonra Azərbaycan Conversation Club-lara gəlirdim, onun da kömək oldu. Bura gəldim, burada daha çox inkişaf elətdirdim ingilis dilimi, daha çox inkişaf gördüm yəni. Ona görə də məncə hərə öz taktikasını öz tapsa daha xeyirli olar onun üçün. Elgün soruşur ki, tələbələrə məsləhətim nə ola bilər? Work and travel ilə əlaqəli. Yəni work and travel ilə əlaqəli tələbələrə məsləhətim ola bilər ki, yəni çalışın ki, şəhər olan yerləri seçməyin. Yəni çünki orada siz pul qazanacaqsınız və pulla qazandığınız kimi xərcləyəcəksiniz yəni. Pul yığa bilməyəsiniz. New Hampshire-dır, Cape Cod-dur, bu cür yerləri seçin. Çünki bu cür yerlərdə sizin pul xərcləməyə imkanınız olmur. Yəni necə imkanınız olmur? Yəni xərcləmək istəyirsiniz, amma ətrafda bir yer olmur ki, siz pul xərcləyəsiniz. Yəni pul ona görə qalır özümüzdə, bütün həvəsi bizdə ölür. Amma bəs deyəcəksiniz ki, Amerikaya getmişik, pul xərcləməyək, nə bilim, pul qazanırıq, bunu xərcləyək. Yəni düzdür, bunu eləyəsiniz. Çünki sizin burada 3 ay işləmə müddətiniz var. Siz burada travel eləyə bilərsiniz. Travel elədiyiniz müddətdə istəyiniz yerə gedin, öz pulunuzu xərcləyin. Amma 3 ay boyunca mən məsələtim olardı ki, çalışın ki, çox işləyin. Çünki o 3 ay ərzində nə qədər pul qazana bilsəz, sizə savingimiz o qədər olacaq və istədiyiniz kimi də o pulu xərcləyə bilərsiniz sonra. Yəni məsələn, mən bəzi dostlarım var ki, şəhərə gediblər, orada pul qazanırlar, elə həmin qazandığı pulu həmin nəfsi xərcləyirlər və Azərbaycandan döndükləri zaman da özlərində bir pul qalmamış olur və yəni sadəcə gəlib 3 ay Amerikanı görüb getmiş olurlar. Yəni belə deyim. Amma siz əgər 3 ay ərzində işləyib pulunuzu yığsaz, dediyim bu kiçik kənd kimi bir ştatlarda, məsələn bu New Hampshire deyə bilər. New Hampshire-də məsələn mən Lincoln-daydım, çox qəşəng idi. Pul yığmaq cəhətdən, amma əyləncə cəhətdən heç bir şey yox idi orada. Bostondayam hazırda və Bostondakı olan əyləncənin 1% orada yox idi. Yəni belə deyə bilərəm. Amma mən orada qəşəng pul yığmışdım. Yəni çünki pul xərcləmirdim demək olar. 3 ay maksimum işləmişdim orada. Riyad yazıb ki, salam. Cultural shock, bir də Amerikada tibbi xidmətlərin qiyməti haqqında məlumat maraqlardır. Deyəcəyim bilmirəm tam olaraq cultural shock-a aiddir ya aid deyil, amma yəni bura gəldiyimiz zaman havada olan qoxular var, hansı ki Azərbaycanda istifadəsinə icazə verilmir bu maddələrin. O maddələr burada legal olduğu üçün insanlar istədiyi yerdə, istədiyi vaxt çəkə bilirlər və ona görə də havası, yəni bütün qoxusu ətrafa yayılıb. Yəni çölə çıxdığınızda çox məhəllələrdə bu qoxunu hiss edə bilərsiniz. Yəni o qoxu biraz narahat edicidir. Bu cəhətdən, yəni mən bu qoxunu indiyə qədər Azərbaycan küçələrində və yaxud da ki, nə bilim, Qıraqda, özüm Gürcüstanda, yəni Gürcüstanda bu qoxunu hiss eləməmişdim deyə bu mənə biraz qəribə gəldi bura gəldiyim zaman, amma get-gedə adam, yəni düzdür, mən hələ öyrəşməmişəm. Bir ildir ki, o qoxunu qoxu gəldiyi zaman, yəni özümü qəribə hiss edirəm. Çox pis qoxudur həqiqətən. Yəni bu ola bilər. Bir də burada yemək stilim dəyişdi biraz, daha çox fast food-a keçdim belə deyim, çünki Azərbaycan yeməkləri düzdür, dostumuz rauf bişirir bizə bəzən, amma Azərbaycan kimi deyil də, anam bişirsin, mən yeyim, amma fast food ancaq yəni, gedin mağazına yersən fast food, marketə yersən fast food, yəni gərək özün bişirəsən, ona da ki, vaxtın olmur sən burada bişirməyə. Qaldı ki, tibb qiymətlərinə, həqiqətən burada xəstəxana, ambulans, bunların hamısı dəhşət bahadır. Yəni burada tibb sistemi çox bahadır. Acı sənin dişini çəkdirmək istər, yaxud dişin xarab olsun, biraz ağrısın, gəlib onu həkimə desən, yəni ən azı 650-700 dollar sən pul ödəyəcəksən bir dənə dişi çəkdirməyə və yaxud bir dənə dişə bulon qoydurmağa. Yəni də əgər sənin burada sağlamlıq sığortan yoxdursa, sənə təcili bir şey olsa, ambulans gəlsə, yenə də o 1000 dollar, 1200 dollar səndən alacaq, səni buradan götürüb xəstəxanaya aparmağa. O cəhətdən Azərbaycandakı kimi deyil. Düz Azərbaycanda xəstəxanada
çox olmamışam, mən bilmirəm oradakı sistem necədir. Ona görə amma onu bilirəm ki, burada çox bahadır. Azərbaycanda nisbətən daha ucuzdu və daha rahat həll olunurdu. Keyfiyyət cəhətdən müqayisə edə bilmərəm. İkisinin də keyfiyyətini yoxlamamışam. Amma qiymət cəhətdən Azərbaycanda daha yaxşıdır tibb məncə. Amma keyfiyyət cəhətdən dediyim kimi onu bilmirəm. Yəni təhsil istiqamətində hansı addımlar oldu bilirdə. Mən dediyim kimi 3 ay work and travel-da işlədim. 1 ay sonra gəzdim biraz. 4 ayım elə bitdi və son 6 ay isə vizamın F1 tələbə vizamın təsdiqlənməyini gözlərim. Vizam keçən ay təsdiqləndi və indi isə universitetə burada oxumağa başlamışam. Düzdür, məktəbə elə başlamayıb, iyulun 5-i başlayacaq. İyulun 5-indən artıq burada oxumağa başlayacağam. Bir də belə bir sual var idi ki, bəs Azərbaycana döndüyün zaman oradakı universitet necə olacaq, onu dondurmuşsan və yaxud da onu necə eləmsən? Mən bura gəldiyim zaman, mənim elə bir ki 10 il vaxtım olur ki, qayıdıb bu Azərbaycandakı universitetimi bitirə bilim. Bilmirəm indi onu qayıdandan sonra bitirmək istəyəcəm, istəməyəcəm, amma mən Azərbaycana döndüyüm zaman mənim qalan illərimin pulunu verərək onu təzədən oxuyub oradakı diplomumu da ala bilərəm. Nigar soruşub, o məşhur sual, filmlərdə kimidir Amerika? Bəzi yerləri filmlərdə kimidir, həqiqətən filmlərdə gördüyümüz kimidir. Mən videolarımda paylaşıram, orada da görürsünüz bəlkə də. Məsələn, mənim qaldığım məhlə tam belə filmlərdəki Amerikan məhlələridir. Yəni, burada kiçik evlər, nə bilim, evlərdə hasarlar yox, bütün evlər yanbayan, evlərin quruluşu falan hamısı bir-birinə oxşuyur. Tam Amerikan filmlərdəki kimi bir məhlədə yaşayıram. Amma bəzi yerlərdə var ki, sanki belə heç Amerikanın əlaqəsi yoxdur, nə bilim, bəzi məhlələr ümumiyyətin başlı məhlələrinə oxşuyur. Hətta bir də metro var idi burada. Girişi 28-dəki metronun girişinə oxşuyur. Bəzən elə bilirsən ki, ora gələndə orada 28 maydasan. Mənim fikrimi soruşsan, mən deyərəm, hə, yəni filmlərdə gördüyümüz Amerikadır. Bir də soruşurlar ki, Amerikaya work and travel-la gəlmisən və sənin nə qədər pul lazım olur. Və əslində bunu ümumi soruşurlar, Amerikaya gəlmək istəyirəm və Amerikaya gəldiyim zaman nə qədər pul olmalı deyə soruşurlar. Mən digərlərini bilmirəm, çünki digər yollarla gəlib yoxlamamışam. Amma work and travel-la deyə bilərəm. Biz bura gələndə 4 nəfər idik. Bunu əvvəlki videolarımın birində demişdim. 4 nəfər idik və 4 nəfər olduğumuz üçün mən özümlə $150 və yaxud da ki, bilmirəm, səhv eləmirəmsə $200 özümə qalan pulum var idi. Məncə $200 bəs eləməz, çünki bilmək olmur da sən burada nə başa gəlirsən, burada kirayəvi qabaqsını ödəyə bilərsən, işə başlamışdan qabaq, və başqa bir şey də olabilir, sonra pul ödəmək olarsan. Mən deyərdim ki, $1000-$1500 pul olsa üstünüzdə, bu daha belə əminliklə gələrsiniz də bura. Ən azından işə başlayana qədər bilərsiniz ki, bir şey olsa özüm qarşılaya biləcəm bunu. Yəni deyərdim ki, $1500 idealdır, yəni work and travel-dan gəlirsənsə. $1500 çoxdur, yəni çox bir şeydir, bilirəm. Amma $500 da okeydir, nə bilim, $400-a gələnlər də var, $300 da var. Mən özüm 150 ilə gəlmişəm. Əksinə pul lazım olmayıb da belə baxanda. 150 ilə gəldim. İndi baxırsın düşdüyümüz yerə də, yəni düşdüyümüz iş yerinə, gələcəyimiz yerə, ondan çox şey asılıdır. Amma normal rəqəm desək, 1000, ortalama 1000 çıxarda bilərik. $1000 olsa, yəni pulunu bəsdir. Ramiz Quliyev soruşub ki, Amerika gəlməsəydin, Azərbaycanda hansı yol ilə məqsədləri irəliləyərdin? Ramiz Quliyev obrisi o taxtadır, oradan soruşur deyəsən sualı. Mən Amerika gəlməsəydim əgər, indi bu il universiteti bitirmişdim və master oxuyacaqdım böyük ehtimal ki, mən Almaniyaya getmək istəyirdim. Böyük ehtimal ki, hal-hazırda Almaniyaya doğru gedirdim, çünki Azərbaycanda qalmaq fikrim yox idi. Çünki mən Gürcüstan vətəndaşıyam, Azərbaycanda qalıb iş tapmaq mənə biraz çətindir və ona görə də mən lap çətin olmasa belə Azərbaycanda qalmaq kimi bir fikrim olmayıb, yəni məktəbdə oxuyamaqlarımdan olsun, nə bilim, universitetdə oxuyamaqlarımdan olsun. Böyük ehtimal Almaniyaya gələcəkdim və yaxud da hansısa bir Avropa ölkələrindən birinə, çünki vizasız gələ bilirəm onların hər birinə. Bu sual mənə çox gəlir. Bəziləri hətta bu sualın cavabını həqiqətən özlərində maraqlı olduğu üçün soruşurlar. Günay soruşur ki, ora getməyinizə heç peşman olmuşsunuz. Başda Raufun dediyi kimi, bəzən elə hadisələr olur ki, deyirsən ki, bəlkə mən bunu Azərbaycanda olsam daha rahat həll edə bilərdim. Yəni o cür hallarda mənim başıma o cür hallarda gəlir. Yəni mən indiyə qədər sözün düzünü desəm, yəni düşünməmişəm ki, Azərbaycana qayıtsam bunu çox qəşəng olardı, nə bilim, qayıtmaq istəyirəm, getmək istəyirəm. Bəlkə də belə bir böyük hadisə gəlməyib başıma hələ də onun üçün. Amma mən bir il ərzində elə heç vaxt düşünməmişəm. Yəni düzdür, evdəkilər üçün darıxıram və bəlkə deyə bilərsiniz, bu ola bilərdi səbəb qayıtmaq üçün, amma yəni 22 yaşım var, onsuz bir müddət sonra evdəkilərdən ayrılacaqdım. Yenə elə də belə də görməyəcəkdim. Amerikaya, Almaniyaya gedib oxusaydım da görməyəcəkdim və ya başqa bir ölkədə olsaydım da görməyəcəkdim. Ona görə də artıq bu vəziyyətə öyrəşməyə çalışıram. Yəni bunun bir qırağı qoysam, başqa elə bir hadisə olmayıb ki, mən deyim ki,
bura gəldiyimə peşmanam, yaxud təzdən qayıdım Azərbaycana və yaxud təzdən Gürcüstana qayıdım. Ya belə bir hadisə olmayıb, ümid edirəm də olmaz. Biri soruşub ki, bir ildə nə qədər qazandın? Mən əvvəl TikTok videolarımda, nə bilim, öz paycheklərimi paylaşırdım, nə qədər pul qazanıram bir həftədə falan onlara paylaşırdım. Deyirdim ki, bəs cəmaat paylaşmır da, ən azından mən fərqli eləyib paylaşayım, yəni burada böyük bir şey yoxdur da. Onu paylaşandan sonra gördüm ki, nə bilim, borc istəyənlərin sayı artdı, şeylər, nə bilim, bəzi hadisələr oldu. Dedim ki, yox cəmaatın paylaşmamaqda bir məqsədi var imiş ki, paylaşmır. Yəni bunu başa düşmürdüm. Onu paylaşandan sonra gördüm ki, paylaşmasam özüm üçün ən azından daha yaxşı olar. Ona görə bir ildə deyə bilmərəm, amma 3 il ərzində, 3 ay ərzində Work and Travel vaxtı ərzində siz əgər yaxşı işləsəz, qoyduğunuz rəqəmin üzərində 100% qazanacaqsınız. Yəni mən məsələn özümə bura gəlməmişdən qabaq 3 ay ərzində 10.000 dollar qazanaram deyə qoymuşdum və mən bu ay ərzində 10.000 dollardan çox-çox qazandım yəni. Siz də dediyim kimi bu məntiqlə getsəz, şəhər yerlərində yox da New Hampshire kimi, Cape Cod kimi bu cür yerlərə getsəz daha da yaxşı qazana bilərsiniz. Düzdür, biraz bəxtimizdən asılıdır, amma qazanmaq olur. Ayten Zara soruşur ki, Amerikada yaşamaq üçün Amerika nömrəsinə ehtiyac olur. Yəni bu sözsüz ki, olacaq nömrəsinə ehtiyacınız. Yəni siz necə Azərbaycanda nömrəsiz? Yəni ən sadə bir misal, dostlarınızla danışmaq istəyirsiniz. Yəni sizə nömrə lazımdır ki, əlaqə qurasınız ki, mən bilim, bir özün yerini öyrənmək istəyirsiniz, görüşmək istəyirsiniz. Yəni nömrə hər bir ölkədə lazımdır. Yəni sən əgər o ölkədə yaşayırsansa, 100% sənin ora nömrən olmalıdır ki, nə bilim, hansısa bir işə müəssisə edirsiniz, sizdən nömrə istəyirlər ki, sizinlə əlaqə saxlasınlar. Nə bilim, universitet play edirsiniz. Acizə mağazinlərdə belə bəzən nömrə istəyirlər ki, ora endirim falan göndərsinlər sizə. Yəni nömrə lazımlı bir şeydir. Hər yerdə düşünürəm ki, hər yerdə lazımdır. Hüseyn soruşub ki, uyğunlaşa bilirsinizmi Amerikadakı həyata? Bununla bağlı nə səbəbləriniz olub və necə atlatmısınız? Mən demək olar ki, 90% artıq burdakı həyata uyğunlaşmışam. Yəni, onsuz mənim istədiyim həyat bu idi. Ona görə mən Azərbaycanda dediyim kimi Azərbaycanda yaşamaq istəmirdim. Və bura gəldikdən sonra öz istədiyim şeylərə, mənim qurduğum xəyallara gördüm ki, bəzilərini çatdım. Çünki çatmadığım çox planlarım var. Amma bəzilərini rahat bir şəkildə çatdım. Əminəm ki, o birisi qurduğum planları da rahat bir şəkildə. Rahat bir şəkildə olmasa da Azərbaycandan daha tez bir müddət çatacağam. Ya ona görə də bilirəm ki, o potensial bu ölkədə var. Ya mən özümdə də var, bu ölkədə də var. Bunu rahat edə bilərəm. Ona görə artıq bura uyğunlaşmışam, öyrəşmişəm bu ölkəyə. Qarşıma çıxan problemləri də bir şəkildə həll etməyə çalışıram. Çünki yaxşı şeylər olursa pis şeylər də olur. Ancaq yaxşı şey olsa da bir şey yoxdur. Yaxşı şeyləri necə sevərək qəbul edirəmsə, pis şeyləri də o cür əziyyətin çəkərək öhdəsindən gəlməyə çalışıram. Və qaldı ki, bəzi problemlər olur ki, biz onlar haqqında məlumatımız olmur təzəyə deyə burada. Burada Azərbaycanlılar var və ya da Azərbaycan olmasın dostlarımız var. Onlardan soruşuruq ki, belə-belə bir şeylər olub. Bəs bu necə həll edə bilərik? Onlar sağ olsunlar kömək edirlər bizə. Bizim həll edə bilmədiyimiz problemlər olanda bu cür ətrafdan soruşa-soruşa həll etməyə çalışırıq. Bəs Amerikada mənim bir ilim necə keçdi? Soruşsaz. Mən Azərbaycanda olub həmişə Amerika gəlməyin xəyalını qururdum və orada bu xəyalları qurduğum zaman düşünməzdim ki, bir il ərzində Amerikada bu qədər şey edə bilərəm. Yəni bunu həqiqətən deyirəm, sırf kimlərəsə motivasiya olsun deyə yox. Yəni həqiqətən düşünməzdim ki, bir il ərzində burada eləyə biləcəyim şeylər və yaxud da ki, burada öhdəsindən gələ biləcəyim şeylər bu qədər olsun. Yəni düzdür, başıma pis şeylər də gəldi, yaxşı şeylər də gəldi. Yəni pis şeylər nə gəldi? Məsələn, biz əsasən mənim çox yox, amma dostlarımın bəzilərinin başına məndən daha çox pis şeylər gəlib. Məsəl üçün iş yerlərindən çıxıblar, bir həftə falan işsiz qalıblar. Bir həftə işsiz qalmaq heç. Bir həftə çöldə yatıblar ki, başqa yerə gedib özlərinə iş tapacaqlar. Yaxşı şeylər çox olub. Nə bilim, maşın almışam özümə. Nə bilim, burada oxumağa başlamışam. Kimdənsə asılı vəziyyətdə olmadan öz istədiyim şeyləri rahat şəkildə özüm eləyə bilirəm. Yəni qısaca desəm, bir ildə ola biləcək maksimum şeylərin hamısını ilk ilimdə eləmişəm. Düzdür, bu ilk ilimə aiddir. Ümid edirəm, ikinci ilimdə daha yüksəkdə qurduğum planlara sataram, o planları reallaşdıra bilərəm. Yəni, mən elə düşünürəm ki, bir il ərzində, ilk bir ilimdə eləyə biləcəm ən maksimum şeylərin hamısını eləmişəm və bunların əlavə nə eləyə bilərdim deyə tam düzü ağlıma gəlmək istəyirəm. Mən burada keçirdiyim bir ildən və yaxud da ki, Amerika gəldiyimdən peşman deyiləm, peşman olmamışam, ümid edirəm olmayacam da. Və sizin əgər belə bir xəyalınız varsa, ən azından gəlin, yoxlayın, görün. Peşman olursunuzsa geri dönmək kimi bir şansınız da var. Amma ən azından yoxlayıb öz xəyallarınızı gerçəkləşdirmək kimi bir şansınız var. İnşallah hamı öz yolunu tapar. Okey onda, hələlik sağ olun. Özünüzə yaxşı baxın. Böyük ehtimal, yox, keçən videoda demişdim bunu ki, böyük ehtimal bundan sonra video atmağa davam edəcəm, atmamışam. Amma bu dəfə ciddi deyirəm, qəbul ciddi qəbul edə bilərsiniz. Yəqin ki, videoları çəkib atmağa davam edəcəm tez-tez.